Günlük 40 qəpik ilə və yaxud aylıq 12 manat ödəməklə siz çox gözəl qazanacaqsınız qızlar. Necə? United Women şirkəti Azərbaycanda yeni açılıb və bu fürsəti yeni açıldığına görə xanımlara təqdim eləyir. Alqı-satqı eləmirsiniz, adam gətirməyə ehtiyac yoxdur. Tez bir zamanda da maaşa çıxırsınız qızlar. Maaşdan da əlavə Azərbaycanın daxili və xarici yerlərinə səyahət eləyirsiniz. Sonra isə qlobal şirkətdir, tam rəsmi şirkətdir. Bundan əlavə də evro ilə pul mükafatları var. Təsəvvür edin, məbləğiniz nə olur olsun, kart vasitəsilə hesabınıza ayda 2 dəfə ötürülür və çıxarda bilərsiniz. Tam rəsmi şirkət olduğuna görə heç bir problem yoxdur burada. Tam ürək rahatçılığı ilə qoşula bilərsiniz. Göndərdiyim linkdə bütün məlumatları qızlardan alın. Çünki məni də düşündürür, çox gözəl fürsət verdiyinə görə, yəni 12 manat aylıq çox az bir hesabdır və burada bir şərt də yoxdur ki, dövrəyə eləyirsiniz və yaxud adam gətirir.